gecələr gec yatıram, talihim qaradır necə? Danışsam da başa düşməyəcəksən, danışsam başa düşməyəcəksən. Dərdim dərdindən böyükdür. Allah mənə bəxt yazıb. Allah mənə bəxt yazıb ki, sevim, sevim, tərk etməyim. Belə sevgi olar. Gör dərdimi necə böyütmüsən. Məni tərk edib getmisən. Heç bir dəfə zəhlə etmisən. Deyirsən gələ bir-birəm, yollarında şeytan var.